kanala abunə olmağı və bildirişlər açmağı unutma. Kiçik xaltur. Xalturka. Hə, plan köhnədir. Hə, danışdığımız kimi. Talpanı özümə götürürəm, sən menedjer götürürsən. Hədə qorxular işləməsə, nə eləməlisən, sonu elə, seyfin açar ondadır. Vaxtımız nə qədəmdir siqnalizasiya işləsə? Polisin gəlməyinə qədər 5 dəqiqə, ola bilər ki, çüt-çüt artıq. Bəs hər şey pox olsa, mən heç zarafat eləmirəm, Tom. Gördün, güllə səsləri sırazı çıxma. Mən burdan pulları yığmamış sağ çıxmayacağım. Ha, Tommy də yəqin ki, adı yadımdan çıxıb. Xalturalıq eləməyə başlamışıq. İşləyirik. İşləyirik. Oy bilə, bura başla özdə. Ooo, hiss eləyirəm ki, 5-ci nöqtəmiz yanacaq bu bölümdə. Buna bax. Görmədi o boyda 2 dənə gədəni. Davay bilət, yerə yatın hamını, sırazı. Yerə sizin ananızı orada tərcüm edirəm. Gəndər bənsə güllə alacaq bilət. Davay, pulları yıx. Menedjeri tap deyir, amıq. Davay, hamınız uzanın. Menedjer, bilət, mən hardan tapım, 2-ci mərtəbədədir. Nə qışə paltarımız var, alıb, belə paltos deyirəm bir dənə. Da, uzan, az. Uzan, bilət. Uzan. Uzan deyirəm. Poli arxa fonda qışqırır. Biz hamı istəyirik də uşaqlarımıza qayıda bilək evimizə rahat. Ah, davay, getdik arxamca. Nə deyirsiniz, eləyəcəm. Siz özünüzdən zəifləri alçatmağı sevirsiniz. Nə? Yox, mən prosto pul sevirəm. Sən isə mırtdaşmasan, mırtdaşmağa davam eləsən, rəhmətə gedəsən. Nə qədər maxranik var orada, axrana? Bir dənə. Niyə gül atır bə? Silah görsəm onda, öldürəcəm onu, takşıda o denən ki, tərpənməsin. Hər şey sənin əlindədir, yaxşı. Hər şey bizim əlimizdədir. Mikrofon daha yaxşı olar, daha səslənərim. Mikrofon biraz uzağa getmişdi məndən. Mən isə Trigin Taseptim imkan vermədilər özümü təqdim edeyim və Mafia Definitive Edition oyununa davam edirik. Mən hiss edirəm ki, oyunun sonuna yaxınlaşırıq. Bilmirəm bu bölüm, bilmirəm növbəti bölüm, amma çox az qalıb. Davay, nə olmamıq? Sizə bu baha başa gələcək, yəni peşman olasınız. Az danışda, sox yerbə. Öz qızının son zənginə qədər yaşayıb görmək istəyirsənsə, dediyimi elə və çox da yekə başlıq eləmə. Yaxşı. Daha doğrusu bu yaxşı deməlidir, biz yox. Hə, dediyim kimi, keçən bölümdə Tommy ilə Polly danışırdı bank yarmaq haqqında. Çünki Marello-ya inamları ölüb ikisinin də, çünki Marello-ca bunları istismar edir. Keçən dəfə narkotik daşıdırırdı. Hə. Diqqətlə məni qulaq as. Sən indi öz silahını bilət. Ara getdi amıq. Neçə dənədlər amıq? Bir öldü buradakı, ölmədi. Yox, bu bir. Bu ki, oy bülə, ona nə cəb ki gülü lazım olma, o da bu topuşa. Xiyar ara getdi. Burada nə var? Burada nə var? O nə idi güllə, can? Bu nədir? Markano. Markano. Tak, burada nə gedirik? İlk dəfə ki canımız getmədi, təsəllisiniz. Amıq. Mən ölmək istəmirəm, öldürmə. Yekə baş. Ölmək istəmirmiş. Gerə öldürməməli idi, niyə öldür deyə, peşman oldu mesaj. Düz dedi, köpəy oğlun nastır adamısı. Dedi ki, peşman olasınız. Amıq yekə başlıq eləyirdi, ləzzət eləmədi, deyə öldürdüm. Oy, bülə, nə qədən pul var amıq burada. Amıq bunu haran da daşıyasın. Haran da daşıyasın bu boyda pulu. Az, bəs deyində, oy bülə, polis gəldi. Kim bizi suqaladı iki daşın arasında? Ay, bilə.
Aa, polislər üçə burdadır. Davay, bilət, qaç. Pulu göt, amıq, pulu, hə, bu, hanı pul? Budur pul. Hara gedirik? Ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ay bilə, ikinci silahı götür. Uy bilə, bu nə dala? Mən çolağam təbii ki, həmişə kimi. Çıx amıq, çıx, çıx. Bu bir. Nə qədər gülləmiz var, az da. Çox deyil. Ana, oy bilə. Nə hardala bu? Uy bilə, buna dəqiq silah dala. O da getdi. Kim qaldı? Çox gec bastı vurdun. Bula, çıxan kim nə tər qoydusa, gözdə qocan doldurum. Gözdün, gözdün. Gözdün bəylər, gözdün. Gülləm də az deyə. Mükəmməl silahın gülləsi çox azdır. Bu nə idi, ala, sən nə elədin? Qaçdıq amıq deyir. Ay, bilə, ya drabaş ya o, ha. Bilə, drabaş çox zordur, axı. Burası gülləsi olmayacaq, o mənfi tərəfidir. Amıq! Normalə qaçamısan? Ha, hansı tərəfə gedirik? 8 gülləmiz var. Deməli 8 meyd olmalıdır o 8 gülləyə. Ay bilə. Neçə dənə var orada polis? Amıq çoxdular deyir. Burdan çıxmalıyıq arxa çıxışdan. Davay, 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 davay çıx. Nəcəb bura gəlmirlər. Qoyundular. Deyirəm bu oyunda polislər qoyundur. Mindamıq. Amıq otur. Otur. Amıq hara deyə bilmirəm hara. Prosta polisləri üstündən atır. Hədi saxlamağa yer tapmışdın. Babşam, ay bilə. Va, lazım deyil amıq. Olmaz, el eləməyin. Tak, bir iki dənə tramplinlə bunları məncə... Əla. Gördünüz bu mükəmməl hərəkəti. Gördünüz bu mükəmməl hərəkəti. Bunu ancaq mən eləyə bilərəm. Başqa heç kim. Yoxsa polislər orada necə keçdi? Ay, bləy! Qabağına bax da deyirlər. Ay bilə, yox. Bu nə maşın sürməkdir, ala? Bu nə maşın sürməkdir, mən sürürəm. Nə olub mənə bugün? Bilsən, hamısı bilsən nəyin səbəbidir. Gündə bir maşın verirlər, alışa bilmirəm heç birinə. Bax, amıq, heç kimə dəyməyin bircə, Aha, biri gəldi eləm, ay bilə. Bir dən o məni görməsəydi. Motosiklet gəldi yenə. Bundan maşını nədir belə? Bundan niyə mənə çata bilir? İndi yadına düşürək, onda güllə atmaq. Nə ağıllı deyə bu? Tramplin anı, mənə bir dən tramplin lazımdır. Aha, deyəsən itirdilər. Ay bilə, yox, polis gördü arada. Oh, itirdilər məni, sən öl itirdilər, qoyunlar. Aha, qoyunlar itirdi məni. Tak, oy bilə, yox, blət. Kurva perdoli. Tak, gəlin onu belə eləyək. Всё. Куда теперь? Клуб.
Palermo klubuna gedirik. Aha, indi burdan Palermo klubuna gedək. Sam'ın klubudur. İndi təsəvvür edirsiniz, polisləri itirmişik. Amma sonradan özümüzü ora bura çırpa çırpa ucuzuruq da yəni. Uf, nə tem olar, uf, nə tem olar. Hə, deməli, bankı yardıq. Poli ilə bir yerdə özə çox asan yardıq. Mən elə bildim, çox belə çətin bir şey olacaq. Belə heç bir cizərinə də olmadı elə bil. Yəni, polis göndərdilər, düz 4-5 ulduz elədilər. Amma heç belə demək olar, vecizlərin olmadı yəni. Məncə daha çox Don Morello və Sam'ın vecini olacaq, nəinki bu polislərin. Ona görə gedək görək nə olur, nə baş verir. Mənə elə gəlir ki, bu Polini vurub öldürəcəklər belə hərəkətlərinə görə. Yaxçı oğlan Don'a xəbər eləmədən bank yarmaz. Derici demək olar... Derici bitirdik, yox edir, biz işi bitirməmişik hələ, mənim ürəyim tez-tez döyünür, ürəyim döyünüsü keçəndə onu da bitirmiş sayılarıq. Hə, polislər getdi, arvada bax, peşəqod var idi, az orada keçirdin sən. Hə, nə oldu? Saxladamıq burada. Saxladım, hə. Düş görüm amıq, düş, nə oldu ala? Düş də! Hə. Düşmək lazım deyilmiş. Bla, maşın nə göndərdi ala? Belə xaç işarəsi də göstər. Hə. Alındı. Uy, amıq, alındı. Uy, bla, nə qardıq, hə, biz bir varırıq, amıq. Məncə hər şey bitmədi, hələ təzə başlayır. Davay, vuraq, bla. Partladı, bağa nəsə. Nəsə oldu, bağ. Bax, nəsə olacaq. Davay, dağılışırıq. Sabah görüşərik, deyir, qavayda olmasam. Zarafat edirlər. Sənsiz bunu eləyə bilməzdim, dostum. Get evdə sarayla qeyd elə bunu. Səhər gəl yanıma, pulu bölərik. Hə, yaxşı, uğurlar. Sabaha kimi, dostum. Sabah gedirik, eşdirik ki, poli ölüb. Və ya, vəbşə, başqa şəhərdədir. Kiçik xaltur. Ka, xalturka, nə biləm. Xalturka yazı. Xaltur da. Azərbaycanda xalturanın adı nədir? Kiçik xaltura da, belə qısa deyək. Xaltura nədir ki, Allah Azərbaycanda? Smirç, iskust, aha, incə sənətin ölümü. Sənətin ölümü. Baxın, o bilə, İsa'nın insanlara gəlişi. Nəysə, evə gec gəlim. Gecə yata bilmirdik, deyir, nəysə. Mən də yata bilmirdim, çünki kravatda ora-burda işələnirdim. Də görüm, nə pox yemisən. Yox, burası da bəxtim gətirib arvadına. Aba, burada bəxtin gətirib döyüşçü. Düz deyirdi, amma bəxtin gətirib. Çey oxşirə bu, bu nə dala bu qızın adı? Avengers-da Black Widow oynayan adı yadımdan çıxıb aktrisanı. Poli ilə pulumuz var. Hə, veş pişini yıx, Poli deyəcəm, sonra gedəcəyik harasa. Hə, Poli ilə pul xeyli yıxdın, ində şəhərdən çıxmaq istəyirsən. Bülə, nə tez dəyişdi olayını, bir saniyədə. Yoxsa mənə ilə gəldi. Amıq, deyir, ayaqsıda dura titr əsirsən. Sən nəyəsə görə əsəb şey olsan, nervlənirsən, sinirlənirsən. Nəsə poxuyum sən, düzündə. Poliyə getməmişdən əvvəl özünə gəl. Əgər poliyə görə narahat olursansa. Mənə elə gəlir ki, yenə də nəsə polin bir poxu var. Bəlkə ya bizi atır, ya Don onu məhv eləyir, ya onu polislər tutur. Mən sizə bu üç variantdan birini deyirəm. Aha. Saranın saç xoşuma gəlir. Tommy öz aramızı çox babat yolda seçmişsən özünə. Yəni. Davay, gedək. Bu nə cici maşındalar? Bu nə maşındalar? Vay ya Allah, gözləri də açıldı. Ni seriyoz maşın. Так,
Bu nə dala, bu nə səs çıxır maşından. The victors of the Battle of the Grand Imperium, as it's become known, remain at large. Ha, maşının radiosunda elə bizim yardımımız bank haqqında danışır və deyir, günahkarlar hələ də tapılmayıb. The raid was executed with a high degree of violence, and although successful, did not seem to be the work of professional bank robbers. That is according to a source within the FBI who has spoken to a courier journalist on the condition of anonymity. Deyirəm, nə rahatdır. Bank yarılar heç nə olmamış kimi yaşayırlar. Fikir ver. Mən düzdə bank yarmazdım, amma bank yarsaydım elə həmən günü tərk eləyərdim şəhəri. Yox olardım vəbşə şəhərdən. Bu isə heç nə olmamış kimi elə maşını da, titi maşını da sürür. Ən yaxşısı belə qıraqla sürməkdir. Amma sürətli maşın da öz aramızdır. Bu maşını biz əvvəldən niyə vermirdik? Ona bax, uçur Quş deyil, quş, maşın deyil, ceyran, quş, nə bilim, hansı daha sürətli. Heç vaxt yarışdırmamışam ceyranın quşu. Tak, polis maşından özümüz çırpazıydı, az qala, öbürlə başım ağırdı risk. Nə tər qışqırdımsa. Tak, burdan ara gedirik belə. Aha, burdan belə, burdan belə. Tak. Da döndərmə, döndərmə, döndərmə. Hə, gedək görək Poliyə nə olub. Mənə elə gəlir ki, yenə də 3-cü dəfə deyirəm, Polinin nəsə poxu çıxacaq indi. Yəni çünki belə sakit bitə bilməz də oyun. Plus da ki, məncə Morella bir pox yiyib, Morella bir pox yiyib. Poliyə nəsə bir şey eləyib, yəqin ki, ya sıma, ya nə Poliyə məncə. Poliyə də bunun dostudur axı. Qoyundur, düzdür, amma dostudur. Və ona görə də yəqin ki Tommy sonra Morello-dan küsür və Morello-nı satmaq qərarına gəlib çıxır. Buna başqa səbəb tapa bilmirəm də çünki. Diş maşından. Salam xanım, barınca. Qapıya nə olub? Nə olub ki qapıyamıq? Ötən gecə nə olmuş deşinirsən? Aha. Mənim üstümdəki evdə yaşayan adam gədə yenə deyir gecə hoqqalar verirdi, hoqqalar çıxarırdı. Aha, deyəsən Poli nəsə bir pox yiyib və qapısı açıqdı. Poli! Poli! Oy, blə! Poli! Ay, blə! Ölüb ala o! Poli! Alnından amıq, görmüsən alnı deşikdi. Blə, yazıq Poli. Blə. Poli. Poli, blə. Ay, blə, tüklərim biz oldu, irpə getdi, bütün dərim. Blə, bu nədə ala, yazıq Poli. Bu oyunda ən zor adam idi, bu ən belə ləzzət eləyən. Nə Tommy-dən sonra. Pullar da getdi, amıq, Tommy öldü, Poli öldü, amıq. Nə pul? Aha. 100% Morello zəng gəlir ki, sən bilət mənə qarşı cındırıq eləyən cındır çıxararam zat. Ətrafda kimsə var? Yox, götür, damıq telefon, götür, kimdir gör. Poli. Poli, Sam deyir. Sam. Sam Polini axtarır. Mənəm, Tom. Ya, Tom. Poli? Poli hanı? Ay, bilə, əlində silahla. O ölüb. Başında iki güllə. Qabağımda uzanıb yerdə. Ay, bilə. Mən ona zəng eləcədim ki, onu xəbərdar edeyim. Nədən? Ananızı sizin, bəylər. Siz ki, mən 1000 dəfə xilas eləmişsiniz. Salieri. O, bankın yarılmasından xəbəri var. Sən poxtasan, Tom, sən itməlisən. Ay, bilə, arvad uşaq. Ay, elə, mənə arvad uşağı yığmaq üçün pul lazımdır. Kömək eləyə bilərsən? Ha, dostum, təbii ki, dostum. Polin yanına gedim. Yox, bura olmaz. Şəhər qalereyasında görüşərik. Yaxşı, Tom, amma parıldama. Parıldama, yəni görünməyik kimi. Yaxşı, görüşərik və sağ olsun.
Mən həmişə borçlarımı qaytarıram, Tom, bilirsən. Ay, düzdür, baba burasında mərd adamdır, mərd oğlandır. Blə, Polini Salieri öldürdü, cındır Salieri. Deyirəm də cındır esin yekəsidir, nifrət eləmə Salieriyə. Heç ləzzət eləmə. Ya Morello, ya Salieri, eyni poxtamız, eyni müəllimin. Blə, yazıq Poli. Poli, getməliyəm. Yox, Toy, Poli, nə olar, yox, niyə öldün, yazıq. Özə çox mənasız oldu. Nəsə belə öldü üstündən keçdilər, kimsə unutdular. Eşitdiyimə görə kimsə atəş səsləri eşitmişəm, eşitmişəm deyir, eşitdiyimə görə. Yaxşı. Salerinin adamları Polini öldürdü. Mən dediyim kimi çıxdı. Yəni variantlarından biri oldu. Salerinin xəbəri oldu bankdan, bankı yardığımızdan. Prosta Poli onunla bölüşməli idi də, yəni amma yox deməmiş yardı, ona görə belə oldu. Hə, heç nə, Salieri Donun sözünə əməl eləməyən təbii ki, axırı elə olasıydı. Çox mənasız bir hərəkət idi, belə bank yarmaq, düzdür. Amma nəysə, yox da, Poli ölməməli idi, Poli çox zor idi. Düzdür, oyunun qalan yarım saatini ancaq çeyləyəcəm, yarım saat, bir saat nə qədər qalıbsa, ancaq deyinəcəm ki, yazıq Poli. Yaxşı, Polinin üstündən keçdik. Belə əslində trajik olmadı, tragediya kimi olmadı. Öldü də, üstdən keçdi. Çox mənasız oldu əslində. Amma eb yox, əsas belə başa düşürəm, əsas şeylər qabaqda belə. Tak, bu da getada suyun içində parkovka eləməyim kimidir də, yəni çox yaxın olsun deyə elə elədim. Həh. Poli, pul ver mənə. Gəldi ki, Salieri buradadır. Sam, Sam, Poli nədə amıq. Gəldi ki, Sam bizi satıb Salieri. Tərpənmə, Tommy. İçinə bəhməz. Bu kimdir amıq? Sən kimsən amıq? Salam, Tom. Aa, dedim, Sam satdı bizi. Sam. İçinə bəhməz, nə baş verir? Siz və Poli çətin vəziyyətdəyəm. Bu çətin vəziyyətdədə, oğraş. Bilirəm, Sam, bağışla mən, amma şəhərdən qaçmalıyam. Kömək eləyəsən ya, yox. Yenə. Sən yenə ailəm və dostlar arasında seçməyə məcbur edirsən. Sən bunu mu istəyirdin Polidən götürmək? Aa, cındır. Aa, budur sən, Dolyan. Sən bundan azına layiqsən. Sam! Sən onu öldürdün, sən Polini öldürdün. Yox, dostum. Poli özü-özünü öldürdü. Sən də görəm, elə də kədərli deyilsin. Bilsəm, keyfim yaxşıdır ona görə. Donla bir-birimizə çox yaxşı başa düşürük. Mən bu dəqiqə qalxacam və bir meşox pul tapdım. Don Frank haqqında bilir. Hə, bir də Polinin fahişəsi var idi. A, yox, Polinin deyirdi, bunun. Bunun. Deyir, Don onu da bilir, bunu da bilir. Amıq deyir və səninki də axı. Nə olsun, sən onu bıraxdın. Bağışda, Tom. Bizim işdə qaydalar var. Bu çox kədərlidir. Don Salieri səni təbii ki, çox sevirdi. Biz sənin... Nə damıq bunun adı? Sənin yas yerində ağlayacaq. Yas mərasimində. Sən əbisən ki, bu sadiqliyə görədir və fəalı olduğuna görədir, amma elə deyil, sən prosto qorxursan. Ələsi bax. Ola bilər. Amax, biraz geriyə baxsaydın vaxtında daha çox yaşaya bilərdin. Sağ ol. Əlvida, onu çox incitməyin, yenə də mənim dostumdur yəni. Sam, sənin üzünə mag demiş. Oy bilə, başladıq, indi gedirik Sam öldürməyə. İndi gedirik Sam öldürməyə, cındırı öldürməyə, Polini öldürdü, ay bilə, solaqam yenə. Bu nədir, maskadır nədir? Daq, gedirik orada Sam... Ölmədi amıq o. Gördünüz, silahlar burada çolaqdı, mən yox. O Papadanyaydı. Papadanya olmalıydı. Hədi qaç da, hə. Ağzın içinə...
Amıq, bu kimdir? Sam'dir bu. Yox, Allah Sam deyil. Sam belə deyil. Sam biraz qaradır. Biznes, biznesdir, Tom. Şəxsi heç bir şey deyil. Yəni, şəxsi deyil də problemimiz. Ay bilər, həssində heç bunu şey eləməsək də olar. Ay, bıy, əlindəki Tommy qandır. Ay, burada öldürmədi onu. Buraları kəsməyəcəm bu hər dəfə cəhdlərim. Çünki belə ki, hiss edirəm oyunun sonudur. Uff, nə dəydi, uff, nə dəydi. Bunu götür. Sam'ı tapdır. Uff, nə, yax kimi getdi. Yax kimi getdi, fikir verdiniz ona. Bu da yax kimi getdi. Başqa kim var burada yax kimi getmək istəyən? Oxuyara baxın, mənim... Ədəb, yox, yox! Burada can hardaydı, burada can hardaydı. Aç amıq canı. Götür, ala, ölmüşdü mi? Qıl idi. Tak, bu Tommy Gunn'ın silahla gülləsi həmişə çatışmır. Həmişə azdır bu. Ölmədin amıq sən, hə, öldü. Nə oldu bu, götür də bunu. Niyə götürmüsən amıq güllələri? Tak, buradan ara gedirik. Bu nədir burada? Götür görüm onu. Nədir o qumbara şəkil, nədir? Kür qapını, davay. Kimdir amıq o? Dəydi da Sam güllə. Yoxsa dəymədi? Oy bilə, oy bilə, oy bilə, nə qədər mələr ha? Həba, buna baba, bu nə silahdır? Atdığım 50 güllədən 3-ü də... Oy bilə. Aha, oradakı canı götürmürəm hələ ki. Buna bax, buna bax, buna bax, buna bax. Heyvərə. Uy bilə, uy bilə, nə da bu? Bizdənək. Oy, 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 qulağım ağırdı, gözlüyüm dənə. Gözlüyün tetrasklin içib gəlirəm. Gözlüyün, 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 gözlüyün bir dənə tetrasklin içim buradan. Tetrasklin nə işə yarayır bilmirəm. Tak, gözlüyün gözlüyün, ay Sezar'ın şeydi bu, düstü. Buna bax, xiyara aşı sizən elədim, ya vecinə deyilir. Ay, bıy, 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 öz üstüdürəm. Buna bax, ya növbəylə gülləm qoy dəyişim, qoy gülləm. Mən qoyunam elə. Ya sən qoyunsan. Məncə ikimiz də qoyunuq. Nə qədər tökülüşdülər. Məndə də bilət. Öl də. Of, öl. Hə. Yaxşı oldu sənə. Tetrasklin qalıb orada. Yox, qalmayıb. Yə, qalmayıb. Bilət, qalmayıb. Götür bunu. Nə tər? Cundura bax, yə. Haradan çıxdı o qumbara? Aaa, qumbara var imiş, heç görməmişdim. Aşkım, bir-birimizə qarşılıqla təhqir edirik. Aha. Davay, qapını qır. Vama, bak, güllə yarısı dəydi damıq. Nə dayanmır bəs? Rezindir, gədə elə bil. Buna bax, vicini deyilə bil. Vicini deyilə elə bil. Sən öl. Qumbara! Beşcə gülləm qaldı, yə. Gülləm var amıq, mənə güllə ver. Var, yə, var. Burada da var güllə. Bunda da var güllə, yoxdur, yox. Lan buna bax, buna ağlıya bax, ağlıya bax, ağzımın içinə girir. Yox, yox!
Arada qoyunluq eləyirəm, tələsirəm deyə. Çünki bilet olsam öldürməliyəm də mən. Çox cındırıq elə deyə. Polini deməli Sam öldürdü. Hə, vəsio, cırıq-cırıq elədi uşağı. Oğlan gədən də doğrusu. Sən oğlan deyilsən, vəbşi, oğlan da deyil bu. Tom, sən çox babat oynuyorsan. Tom, mən Sepdən babat oynuyorum. Sam, çox babat güllə atsan deyir. Çox dəqiq nişansısan deyir. Amma siz də məhv eləyəcəm, bilmirsiniz. Hansı ağılla gəlirsiniz mənim yanıma. Hədi, çıx da sən də burdan. Güllə ver mənə. Ay, belə yox, gülləm dəyik, qutardı. Aha, bunun da əlində Tommy qandı. Davay, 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 güllə ver mənə, güllə ver. Əlasan. Həh, nə oldu, burdan ara. Burdan ara, amıq. Burdan hara? Aşağı? Hə, aşağı. Heç nə, gedək sığımı da öldürək, anasını ağladaq. Buna bax, əlini yapışdıra yapışdıra, divarları yaxa yaxa, ziyankar gədək. Bütün muzeyi şeylədi, qan elədi. Nə oldu ala? Dəymədi görlə. Ay, heç nə, danışır sən belə eləyəcəm, sən el... Uy, bilə, qumbara. Ona bax, ala, meydimlə nə işim var sən, amıq. Boynumdan vururuz də. Ay, gözləmirdim, hə, qumbaranı gözləmirdim. Ha, mən nə bilim, mənə deyirlər burada, mənə deyirlər burada qumbara atacaq. Mən nə bilim, deyirəm, muzeydir də, ya, muzeydə qumbara niyə atsın ki? Atdı, bax, qumbaranı. Bax, qumbaranı atdı, bax. Bayaq onu görməmişdim. Dif, şo. Dif, şo. Cırıq-cırıq oldu. Bu da sənə Polinin intiqamı. Bu dəfə sənə həkimə heç kim aparmayacaqsın. Çünki sən cındırsan. Məni öldürəsən, bədum. Ölçən dəmşə axtaracaq. Bırax məni, mən Salieri deyəcəm, sən ölmüsən. Və sən Frank ümitəsən. Aa, nax sana baxlava. Nax sana baxlava. Frank kimi deyir, gəh, Frank elədiyin kimi eləyək. Sən də gizləndə amıq, heç sara çıxma. Sən, onun, nə baş verdi ondan? Kimlə amıq, Franklə? Avropada gizlənmişdi. Və o xiyar başladı it yarışlarına pul qoymağa. Ailəmizin bir dostu onu tanıdı və Salieri komanda göndərdi. Komanda yolladı. Frankı da öldürdülər. Və onun ailəsi... Bəs. Bilmir. Yoxsa o da öldü, hamısı qırıldı. Blə, Frank-ı öldürdülər ailəsindən bir yerdə. Ay, içinə bəhməzi. Başa düşdü ki, bunu ailəsində belə eləyə bilərlər. Öldürürük ya, yox. Seçim bizə verirlər, yoxsa prosto öldürürük. Güləcək xiyar. Sən öldürəməyəsən, hə? Sən başındakı o səs. Qızının səsi, ya Saranın səsi kimi səslənir və qoymur səni güllə atasan. Ə, heç nə, deyil, arvadın səsi beynində qoymur sənə güllə atasan. Amıq, bağlamağa mənə asanlaşdırır işini. Baba təylənirdi, hə? Yadındadır, sən, mən və Poli, biz. Öl elə. Oğraş, Polin adını ağzına alma. Öl elə. Zart. Dırt. Güllə səslərini də səsləndirirəm. Tüpürmədim meydinə. Yaxşı qoy, mən tüpürüm. Tomu öyrətməyiblər ki, leş görəndə tüpürmək lazımdır. Sənə vəziyyətin başa düşürəm, Tom, sənə ailənə köməkləmək istəyirəm. Amma məhkəmədə danışmasan, bu mənasız olacaq. Başa düşürsən bunu? Oturub orada və Salerin gözün qarşısına, gözünə baxa-baxa deməlisən.
Bütün hamının orada gözün qarşısında danışmalısan, Sara'dır, nə bilim nə. Amma inanmıram onu eləyəsən. Nə lazımdır eləyərəm. Amma siz mənim ailəmi başqa uzaqlara aparıb yeni pasport düzəltdirməlisiniz. Vaxt keçməlidir, amma gözdə deyir Sara yeni adla yaşaya bilsin deyə. Sizin vaxtınızı səhv istifadə elədim deyə üzrü, sayın mən də öz vaxtımı. Tom, gözdə mənim də ailəm var. Qız, dörd oğul, arvat, dörd oğul. O bilə, nə var mısan, Allah? Рыжики близнецы. Да. А, в общем, bunda ləsər deyə ona görə sən çox yaxşı başa düşürəm nə hiss eləyirsən. Və sən qorxursan ki, yaxınlarını itirəsən, sən onlara görə əziyyət çəksən. Amma bu iş şəhərdə ən səs-küylü, ən riskli işlərdən olacaq. Və əmin o illər çəkəcə və inanmıram ki, sən qoruya biləm bu qədər. Hamı yemək yemək istəyir, hə? Hətta pis polislər, satqın polislər. Sənə yalan danışmaq istəmirəm. Şəhərdə dostoyni polislər var, amma çox deyil. Для меня это важнее, чем спасать твою школу, но я постараюсь. Amma xeyr, sən çalışaram səni müdafiə eləyəm, amma özümü gülən qarşısına təsdiq edəm, yəni arvadımı dul eləyəsi deyiləm. Но речь ведь идёт о вашей карьере. Amma sən karyeran ortadadır, yəni sən karyeranı riskə atırsan. Sənin vecinə deyir, mən sağım ya ölü. Siz Morello-nu işini açarsınız, həll eləyəsiniz və Don'u basarsınız içəri. Tarixdə iz qoyarsınız. Bircə demə ki, sən mənim bilirsən, Tony, düşünmə. Salieri türmədə olmalıdır. Mən sənə kömək eləyəcəm, sən də onu Salieri'nin içəri basmağa kömək eləyəsən. Hə, yaxşı, razılaşdıq. Epilog. Aa, oyunun sonuymuş ki. Bu kimdir? Aa, Tommy. Sən öl, Tommy. Nə vaxtsa... Əvvəllər kimsə mənə dedi ki... Ailə kişinin zəif yeridir. Amma Tommy-dir də bu. Oy, belə danışırlar, ecə Tommy necə elədi. Tommy Angelo. Düşünürəm ki, həmin adam düz deyirdi. Çünki nə eləyirdimsə, yaxşı, pis. Hər şey ailə üçün idi. Ala, vəsio, Marellan adamlarının hamısını gördünüz o. Kəkələyən maşın sürü, işçisi, nə bilim, silah satan bizə. Dost dediyim adamları xəyanət elədim. Çətin öhdəliklər götürdüm. Düz 8 il tək yaşadım, tək oldum. Oy, bilə, nə ardı, ala, 8 il içəri bastım. Özümü axtarmağa cəhd eləyərkən. Amma ailəmə qayıda bildim, evə qayıda bildim. Güvənli ər kimi, yaxşı ata kimi və insan kimi. Amma sən özün göyçək, arvadın göyçək, özün belə yaraşıqlı, arvadın gözəl, qızın niyə elə tərəvəz oxşuyur? Və indi xeyli yaşdaşmış, xeyli müdrikləşmiş gördüm ki, ailə çox böyük zəif yerimizdir. Amma eyni anda da çox böyük qüvvədir. Onun üçün səhərin götü açılmamış yuxudan oyanırıq, arzumuza çatmağa çalışırıq. Hətta arzumuz əl çatmaz görünsə belə. Ailəmiz imkan vermir ki, biz yıxılaq, getməyə gücümüz qalmayanda. Bu kim damıq? Bizi öldürməyə gəl, 100%. Mr. Angelo? Vito. Vito! Mənə bu abad, mənə bu ad nətər tanış gəlir, niyə? Mr. Salieri salam söylüyür. Oy, bilə. Tommy! Tommy!
Ay bля, biz de böyle geçtik. Все, indi size değmeyecekler. Ama Vito nesə tanış geldi mənə. Vito maşın Vitolardan deyil, prosto gədə tanış yadıma çıxdı. Hardansa Vito, harda Vito. Neysə, yadınızda saxlayın pul, iş və dostlar, hər şey müvəqqətidir. Ama ailə həmişəlikdir. O bir meymini. Hə, heç nə. Tommy'ni öldürdülər. Tommy dedi ki, indən sonra sizə dəyməyəcəklər. Və Mafia Definitive Edition oyununun sona gəldik, çatdıq sonuna. Oyunu nəhayət bitirdik. Oyunda bunu happy end kimi saymaq olarmı? Məncə olar, çünki Tommy'nin ən böyük arzusu ailəsi ilə yaşamaq idi, ailəsi ilə yaşadı, qocaldı və yüce day qoca kaftar, heç kimi lazım olmayan qoca kaftar olduğu müddətdə gəldilər, vurdular, öldürdülər onu sakit həyat yaşadığı yerdə. Gözlənilən idi, amma əsas odur ki, ailəsini xilas edə bildi. Çünki nə eləyirdisə ailəsi üçün eləyirdi. Belə deyim sizə, Tommy'nin hədəfi ailəsini qorumaq idi, amma oyun zamanı elə də çox ailəni ön plana çəkmək. Vabşi, Tommy'nin qızını görmədim mən bir dəfə olsun belə. Oyun mafiya haqqındaydı, oyun ailə haqqındaydı, oyun dəyərlər haqqındaydı, nə bilim, xəyanət haqqındaydı, dostluq haqqındaydı, pul haqqındaydı. Bir də 2 septemin maşın sürə bilməməyə haqqındaydı. Bizim serverdəki stansiya mənə sual vermişdi ki, Mafia 2-yə davam eləyəsəm bu oyundan sonra. Böyük ehtimal hə, çünki ləzzət elədi oyun. Seriyanı izlədiyiniz üçün təşəkkürlər. Ümid edirəm ki, xeyli əyləndiniz, zövq aldınız. Buraya qədər izlədiyinizsə sizə ayrıca təşəkkürlər. Ənənəvi olaraq hər bir müvəffəqiyyətlə bitirdiyimiz hər bir seriyanın axırında uzun-uzun təşəkkürlər edirəm. Çox sağ olun. Növbəti videolarda görüşənədək və Mafia 2-ni yəqin ki, gözləyin, gələcək.